Ölkədə qeydiyyatdan keçmiş sahibkarların sayı 920 mini ötüb. Bu barədə İqtisadiyyat Nazirinin Mavini Sahib Məmmədov qadın sahibkarların güzəşli maliyyə resurslarının çıxışlarının dəstəklənməsi mövzusunda keçirilən tədbirdə məlumat verib. Qeyd edib ki, ölkədə sahibkarlığın inkişafı, xüsusilə də qadınların işgüzar fəallığının artırılması istiqamətində bir sıra addımlar atılıb. Bunun nəticəsidir ki, son illər qadın sahibkarların sayı əhəmiyyətli dərəcədə artıb. Ölkədə qadın sahibkarlığın inkişafı assosiasiyası yaradılmışdır. Ümumiyyətlə, qadın sahibkarlığın inkişafı ilə bağlı geniş miqyaslı təşviqat, təbliğat tədbirləri həyata keçirilir, maarifləndirmə tədbirləri həyata keçirilir və bugünə dək sahibkarlığın inkişafı fondu tərəfindən qadın sahibkarların investisiya layihələrinin maliyyələşdirilməsi ilə bağlı 103.8 milyon manat dövlətin güzəştli krediti verilmişdir və qadın sahibkarlarının da sayı məhz 4200 ədək olmuşdur və nəticə itibarilə 8500 iş yerinin yaradılması təmin olunmuşdur. Azərbaycanda qadın sahibkarlığın inkişafına 20 min manatdan 1 milyon manata dək kreditin ayrılması nəzərdə tutulur. Bu məbləğin 17-dən çox layihəyə ayrılması təklif edilir. Çeşidlilik yaratmaq üçün Azərbaycan bazarında boş olan sahələrə də qadınlar cəlb edilir. Məsələn, verilən təkliflər arasında mebel istehsalının artırılması və Azərbaycanda yeni istehsal olan klipslar deyirlər bunlar. Xaricdən gətirilirdi, hal-hazırda isə bu Sumqayıt şəhərində istehsal olunur. Həmin bu məhsulların məhsullara olan tələbatı artdığı üçün bu sahədə kreditlərin verilməsi. Digər bir sahəmiz var ki, hansı ki, bilirsiniz ki, saç boyaları Azərbaycanda yoxdur, çini qablar istehsalı Azərbaycanda yoxdur. Tədbir iştirakçıları qadın sahibkarların əl işlərindən və istehsal etdikləri məhsullardan ibarət sərgi ilə də tanış olublar. Meyvə qurutmaqla məşğulam və mövsümlə əlaqədar olaraq hal-hazırda alma, heyva, çələng mövsümdən qabaqdan qalmış çələyimdir. Bir də xurma və kivi, banan. Bunların quruşlarını gətirmişəm. Bu işdə mənə Qadın Resurs Masallı rayon Qadın Resurs Mərkəzində böyük dəstək olunub. Yəni onlar mənə aparat, meyvə qurudan aparat və xaladeyniklə təmin edib, yəni təmənnası. Azərbaycan brendi aksesuar olaraq yoxdur, çox azdır. Aksesuarları material olaraq alırıq, evdə hazırlayırıq. Hal-hazırda özümüzə aid iş yerimiz, seximiz olmadığına görə evdə çalışırıq. Onlayn satışımız mövcuddur. Çox böyük xüsusi maraq var əl işlərimizə. Hamısı öz əl işlərimizdir. Tədbirdə qadın sahibkarların güzəşli maliyyə resurslarına çıxış imkanlarının genişləndirilməsi və digər məsələlər üzrə maarifləndirmə işləri aparılıb. Qeyd olunub ki, qadın sahibkarlar üçün stimullaşdırıcı mexanizmlərin işlənib hazırlanması planlaşdırılır. Bu mexanizmlər Azərbaycanda qadınların iqtisadi təşəbbüslərinin reallaşdırılması imkanlarını əhəmiyyətli dərəcədə artıracaq. Fərəh Əliyevə, Ünvesa Birqızı, Rəşad Ağamalıyev, CBC.